incəsənətin hər bir sahəsində elə fövqəli istedad sahibləri olur ki, onların adları çəkiləndə ilk yada düşən qəlb və düşüncəni riqqətə gətirən işıq enerjisi olur. Məlumdur ki, işıq seli vaxt və zaman sərhədi tanımır. O mənəvi enerjidən hər kəsə pay düşür. Azərbaycan kino tarixində həmişə işıqlı təbiyyəti ilə xatırlanan sənətkarlardan biri də əməkdar incəsənət xadimi, aktyor, rejissor İsmail Əfəndiyevdir. İsmail Əfəndiyev əsilli köklü Şamaxılı idi. Atası Mahmud Əfəndi Şamaxının qazisi idi. Amma tale elə gətirmişdi ki, İsmail 1910-cu ildə Göyçayda dünyaya göz açmışdı. Göyçayda orta məktəbdə təhsil aldığı illərdə Dram Dərnəyinə üzv olan İsmailda teatr sənətinə maraq oyanır. Məktəbdə oxuduğu zaman Rəsul Rıza ilə dostlaşır. Bu dostluq onları bütün ömürləri boyu müşayiət edir. Hətta sonradan qohumluq əlaqəsinə çevrilir. Amma bütün bunlar çox sonralar olur. İsmailin atasının din xadimi olması onun teatr səhnəsində oynamasına mani olur. O, ətrafındakıların qınağına çevrilir. Doğrudur, Mahmud Əfəndi dünyavi düşüncə sahibi idi. Ancaq el qınağını qəzəbə çevirmək ağılsızlıq olardı. Elə ona görə də İsmail Əfəndiyev 1927-ci ildə Bakıya gələrək sənədlərini pedagoji məktəbə verir. Təhsil illərində Bakının qaynar mühiti, teatr tamaşaları İsmail Əfəndiyevin həyatında yeni səhifə açır. 1931-ci ildə o, daxili istəyini reallaşdırır. Bakı İşçi Teatrına işə qəbul olunur. Çox tezliklə teatrın kollektivinə qaynayıb qarışan İsmail Əfəndiyev 1933-cü ildə Bakı İşçi Teatrı ilə birgə Gəncəyə köçür. Gəncə teatrında quruluş verilən hər bir yeni əsərdə İsmail Əfəndiyevə baş rollar həvalə olunur. Tezliklə gənc aktyor gəncə tamaşaçılarının sevimlisinə çevrilir. Sonralar aktyor öz xatirələrində yazırdı. Mənim taleyimin 3 sevimli şəhəri var. Göyçayda doğulmuşam, Gəncədə sənətdə tanımışam, Bakıda isə ailə qurmuşam. Bu ildə Sankt-Peterburq şəhərində Sovet rejissorları Kozintsev və Traubert FEX adlı bir emalatxana yaratdılar. FEX nə deməkdir? Yəni ki, eksentrik aktyorun fabriki. Və bu emalatxanada gəncləri aktyor sənətinə, rejissor sənətinə öyrətməyə başladılar. Və bir müddətdən sonra bax bu FEX emalatxanasının təsiri altında filmlər çəkilməyə başladı. Və belə filmlərdən biri də 1935-ci ildə Azərbaycanda çəkildi və bu filmin rejissoru məşhur Azərbaycan teatr və kino rejissoru, aktyoru Abbas Mirzə Şərifzadə oldu. Görkəmli aktyor və rejissor Abbas Mirzə Şərifzadə İsmail Əfəndiyevi Gəncə teatrından tanıyırdı. Aktyor kimi onun istedadına inanırdı. Daxilən zəngin potensialına yaxşı bələd idi. Elə ona görə də 1935-ci ildə Məhəbbət oyunu filmini çəkməyə başladığı zaman İsmail Əfəndiyevi əsas rola dəvət elədi. Bu film səssiz idi. Ekranda hər bir hərəkət, jest, daxili hisslərin çılğınlığı, insan həyatındakı acılı şirinli məqamlar aktyor oyunu üzərində qurulmuşdur. Aktyor düşünülmüş qeyri-adi oyunu ilə dolğun, komik, eksentrik bir obraza ekran həyatı bəxş edirdi. Bu film ekranlara çıxandan sonra İsmail Əfəndiyevin daxilən zəngin, çox sahəli yaradıcılıq imkanları artıq başqa rejissorların da diqqətini özünə çəkdi. Məhəbbət oyunu filmindən sonra İsmail Əfəndiyev bütövlükdə öz yaradıcılığını kinoya həsr eləmək qərarına gəldi. Mən qeyd etmək istəyirəm ki, bu film ümumiyyətlə plastika, ritm, eksentrika üzərində qurulmuşdur. Və bu filmdə çəkilən aktyorun xüsusi
təlim və hazırlıq tələb edirdi. Və bu filmdə doğrudan da İsmail Əfəndiyev çox hazırlıqlı və plastik bir gənc aktyor kimi özünü göstərə bildi. ...1940-cı ildə rejissor Ağarıza Quliyev yazıcı İmran Qasımovun ssenarisi əsasında Yeni Horizont filmini çəkməyə başladı. Bu film Azərbaycan neftçilərinin gündəlik qayğılarından, həyatlarından bəhs edir. Kinolentin əsas süjet xəttini Bakı neftçilərinin yeni neft yataqları tapmaq uğrunda apardıqları mübarizə təşkil eləməklə, yeniliklə köhnəlik arasında müxtəlif baxış və düşüncənin qarşılıqlı toqquşması üzərində qurulmuşdur. Rejissor filmdə əsas Əziz rolunu İsmail Əfəndiyev həvalə elədi və öz seçimində yanılmadı. Çünki İsmail Əfəndiyev öz müasirini, hətta belə demək mümkünsə, öz həmyaşıdını ekranda canlandırdı. Elə ona görə də onun oyunu təbii və səmimi. Qazmanı dayandırmaq lazım. Hə? Necə? Bu saat qazmanı dayandırmaq lazım. Qazmanı dayandırmaq? Hədi, sən nə danışırsan? Partorga söz vermişik. Belə bir vaxtda... Ulaq Asata! Burada mən sən ata deyiləm. Yoldaş bura ustası. Təşviyyat naçallikinin əmri tezliklə yerinə yetirilməlidir. Bildin mi? Ümumiyyətlə, aktyor öz müasirlərinin rolunu ekranda böyük sevgi ilə təcəssüm etdirirdi. Xüsusilə də neftçi obrazlarını. Sonralar rejissor Arif Babayevin İnsan Məskən Salır filmində aktyorun böyük zövqlə canlandırdığı Şirəli. Eləcə də Mehdi Hüseynin ssenarisi əsasında rejissor Ağarıza Quliyevin çəkdiyi Qara Daşlar filmindəki mühəndis İmanov obrazları. Qrup yaratmaq eşqi ilə yaşayan insanların bitkin, kamil portretləridir ki, İsmail Əfəndiyev bu rolları sevə-sevə ekranda canlandırır. Onun oyununu daha da inandırıcı edən amillərdən biri də gənc və yaraşıqlı aktyorun simasının işıqlı düşüncələrlə yoğrulmasında idi. Aktyor öz qəhrəmanının həyat həqiqətinə, prinsipial mövqeyinə inanaraq ekranda canlandırdığı üçün onun İmanovu cəsarətli, səmimi bir mühəndis kimi tamaşaçı tərəfindən sevilirdi. Mən istəyirəm ki, Qaradaşlar adasında kəşfiyyat işlərinə başlayaq. İlk buruğu da mən özüm qoyum. Risk gözəl şeydir. Lakin risk başqa, donkikopluq isə tamam başqa şeydir. Mən sizinlə mübahisəyə girmək fikrində deyiləm. Çünki siz görkəmli bir alimsiniz. Kəşfiyyatınız da müsbət nəticə vermişdir. Amma mən sıravı bir mühəndisəm. Onu da deyim ki, mən bu işdə tək deyiləm. Mənim çoxlu tərəflərim vardır. Bəli. 50-ci illərdə Azərbaycan kinosunda İsmail Əfəndiyev tərəfindən yaradılmış kino obrazlar sırasında mən xüsusilə iki obrazı qeyd etmək istəyərdim. Və bu obrazlar 50-ci illərdə çəkilmiş Qaradaşlar və Bəxtiyar filmində yaradılmış obrazlardır. Bir filmdə İsmail Əfəndiyev mühəndis İmanov obrazını yaradır, o biri filmdə isə o Rıza Dayı obrazını çox məharətlə ifa edir. Və bu iki obraz bir-birini sanki tamamlayır. Çünki hər iki filmdə İsmail Əfəndiyev Azərbaycan ziyalısının, Azərbaycan aliminin obrazını yaratmağa nail olur. Və bu obrazların hər ikisində Azərbaycan ziyalısında olan paşılıq və eyni zamanda sadəlik və kübarlıq hiss olunur. Yoldaşlar, şeyləri bir yerə toplayın və kəndirlə möhkəm bağlayın. Yoldaşlar, tez olun, gəl tərpənin, tez olun. Hacca!
İsmail Zadi'ye tez haber verin ki düğün saat 5'te şiddetli tufan başlamıştır. İşi dayandırmamak için elimizden gelen esirgemirik. Dahilen zengin intelekt İsmail Efendi'ye ve imkan verirdi ki filmlerde canlandırdığı obrazların ekran məqsədini özünün aydın, sərrast, düşünülmüş təbii oyunu ilə təsirli eləsin. İsmail Əfəndiyevin aktyor təbiəti hər hansı bir janrın çərçivəsinə sığmırdı. 1947-ci ildə rejissor Ziqan görkəmli yazıçılar Mehdi Hüseynin və Ənvər Məmmədxanlının senariləri əsasında Fətəli xan filmini çəkməyə başladı. Film 18-ci əsrdə ayrı-ayrı xanlıqları vahid Azərbaycan dövlətində birləşdirməyə çalışan Qubalı Fətəli xanın mübarizəsindən bəhs edir. Rejissor bu tarixi ekran əsərinə dövrünün ən populyar aktyorlarını cəlb etmişdi. Güclü aktyor ansamblı hər bir istedadlı sənət adamının daxili imkanlarının üzə çıxmasına, ulduzunun parlamasına verilən yaradıcılıq şansıdır. İsmail Əfəndiyev bu filmdə öz şansını əldən vermədi. Onun ekranda canlandırdığı Əmir Həmzə, hiyləgər, məkirli, qəddar, eyni zamanda cəsarətli və qətiyyətli bir insandır. Aktyor, Əmir Həmzənin sevgi və nifrətini düşünülmüş oyun manirası ilə təqdim etdiyindən, tamaşaçı onun daxilində tüğyan eləyən hislərin bariz nümunəsini aktyorun qaynar od kimi yanan gözlərindən oxuyurdu. İsmail Əfəndiyevin təbii, səmimi oyunu dramatik his və duyğulardan yoğrulmuşdu. Fətəli xan tarixi mövzuda çəkilmiş bu filmdə o maraqlı bir obraz, dramatik obraz Əmir Həmzə rolündə oynayırdı. Əmir Həmzə Fətəli xanın qaynıdır, Tubu xanımın qardaşıydı. Və eyni zamanda Əmir Həmzə Fətəli xanın bacısı Xədicəni sevir və bu məhəbbət qarşılıqlıdır. Amma müəyyən siyasi məqsədlərə görə Bakı xanlığı ilə təmas yaratmaq üçün, onu öz tərəfində çəkmək üçün Fətəli xan bacısı Xədicəni Bakı xanına ərə verməyə razı olur. Və bu zaman təbii ki, Əmir Həmzənin özünü həm təhqir olunmuş hesab eləyir, həm də eyni zamanda onda bir qisas hissi baş qaldırır. Çünki o, Fətəli xandan belə bir şey gözləmirdi. Və bu məqamları, bu dramatik məqamları, təzadlı məqamları çılğıncasına oynamağı bacarırdı İsmail Əfəndi. Və mən deyim ki, onun xarici görkəmi rolə çox uyğun gəlirdi. Eyni zamanda onun plastikası, onun danışığı, onun hərəkətləri, ümumiyyətlə, hadisələrə münasibəti çox maraqlı idi və bunu o dramatik bir aktyor kimi göstərməyi bacarırdı. Yaxın məni! Mən intiqam alacağam! Səndən intiqam alacağam! Qardaşım! Qardaş! Sən Xədicəni mənim əlimdən aldın! Artıq səninlə müttəfiq deyiləm, kafir! Əbədi olaraq düşmənəm, düşmən! Səndən intiqam alacağam, Fətəli! Fətəli xan tarixi film olduğu üçün burada 40-dan çox aktyor çəkilmişdi, müxtəlif obrazlar yaratmışdı. Lakin Mifim Ziqan öz xatirələrində məhz Ələsgər Ələkbərovun, Leyla Bədirbeylinin və İsmail Əfəndiyevin adını xüsusi qeyd edir. Və mən hesab edirəm ki, bu bilavasitə onunla bağlı idi ki, İsmail Əfəndiyev bu filmdə çox ziddiyyətli, riyakar Əmir Həmzə obrazını yaratmışdı. Və bu filmdə İsmail Əfəndiyev sübut edirdi ki, o təkcə müsbət rolların mahir ifaçısı deyil, o eyni zamanda mənfi obrazların da öhdəsindən çox uğurla gələn bir aktyordur. Böy müsibət, böy müsibət baş vermişdir bacı. Rusları yanından qayıdarkən Fətəli xan həlak olub. Ölərkən günahımdan keçdi və tapşırdı sənə deyim ki... Ölərkən o dedi, qoy göz yaşları tutub içənin təsəllisi olsun. Göz yaşları. Bəli, bacı. Son sözü bu. Bu bir həqiqətdir ki, Azərbaycan kinosuna ilk dünya şöhrətini Üzeyir Hacıbəylinin istedadından bəhrələnən Arşın Malalan musiqili kinokomediyası gətirib. Doğrudur, bu komediya bir neçə dəfə ekranlaşdırılıb.
Amma rejissor Rızat Əhməsibin 1945-ci ildə ekranlaşdırdığı Arşın Malalan ekrana çıxdığı ilk gündən dünyanın 60 ölkəsində nümayiş olundu. Bu musiqili kinokomediyanın uğuru filmdə çəkilmiş qeyri-adi istedad sahibləri olan aktyorların oyunu ilə sıx bağlı idi. İsmail Əfəndiyevin Süleyman bəyi ekranda göründüyü ilk kadrdan diqqət çəkir. Şux, həyatsevər, diri baş, hazır cavab, səliqə səhmanlı, çevik, hər bir hərəkəti düşünülmüş aktyor oyununa tabi olan, ilk baxışda ciddi, amma daxilən saf, sadə və səmimi, həssas bir insan. Fərasətli Süleyman bəy təkcə ətrafdakıların dərdlərinə əlac eləmir. Bu evlənmə işində özünü də unutmur. İsmail Əfəndiyevin Süleyman bəyi Azərbaycan ekranında yeni, fərqli, müasir tipli bir bəy obrazı idi. Aktyorun ekranda təcəssüm etdirdiyi Süleyman bəy ətrafdakılara müsbət işıq enerjisi ötürürdü. Bu da öz növbəsində onu hamının sevimlisi edirdi. Süleyman əlbəttə ki, əsas obrazlardan, hadisələrin genişində katalizator rolü oynayan bir obrazdır. Və bu, əlbəttə ki, onun oyunu böyük maraq doğurdu. Ümumiyyətlə, özünü ekranda sərbəst, kamera qarşısında sərbəst aparmaq bacarığı, şux görkəmi, şux geyimi, hərəkətləri, gözəl rəqs eləməyi, yaxşı plastikası, ümumiyyətlə, obrazı yaxşı duyması, bu şux obrazı, Süleyman kimi obrazı, böyle fəndgir, bir qədər də müsbət mənada hiləgər Süleymanı o çox maraqlı oynayırdı və çox yaxşı təqdim edirdi. Yəni, bu mənada əlbəttə ki, o özünü bir aktyor kimi artıq tamaşaçılara tanıttırdı kino tamaşaçılarda və sevdirdi. ...1946-cı ildə Sovet kinosuna misilsiz beynəlxalq uğur qazandıran bu filmin yaradıcıları... ...SSR-i dövlət mükafatına layiq görülsələr də... ...çox təəssüf ki, bu mükafat İsmail Əfəndiyevə verilmədi. Doğrudur, indi bunun hansı səbəblərdən verilməməsinin o qədər də əhəmiyyəti yoxdur. Amma bir həqiqət var ki, həmin filmdə bu mükafata layiq görülməli olanlardan biri də... ...Süleyman bəy obrazının əvəzsiz yaradıcısı İsmail Əfəndiyev olmalıdır. Neynəməli? Hər bir dövrün öz hökmü var. Arşın Malalan filmi ekranlara çıxdıqdan sonra film haqqında mətbuatda çox böyük və dəyərli məqalələr dərc olundu. Və bu məqalələr təkcə Azərbaycanda yox, eyni zamanda SSR-in məkanında da müxtəlif kinoşünaslar tərəfindən yazılmışdı. Bu məqalələrdə bu filmdə çəkilmiş görkəmli aktyorlar Rəşid Beyvud və Leyla Bədir Beyli ilə yanaşı çox xoş sözlər İsmail Əfəndiyev haqqında da deyilmişdi. Sovet Rus kinoşünası Bleyman yazırdı ki, İsmail Əfəndiyevin ifa etdiyi Süleyman obrazı öz kübarlığı ilə, öz dəsxətli ilə və yaradıcı axtarışı ilə səciyyələnir. Mən bu qızı Soltan Bəkcizdə görmüşdüm. Mən elə bilirdim ki, Gülçöhrə budur. Ona görə də dostuma paxıllığım tuturdu. Asiya, Sultan bəyin qardaşı qız. Məsələ isə... Mən niyə bekar dayanmışam? Bəy! Mən öləcə! Adaslı olmaq yaraşır mı? We'll be right back.
Üzeyir Bey'in Olmasın Boğulsun musiqili komediyası nəinki Respublikamızda, həm də bütün yaxın və orta şərqdə geniş yayılmış klassik əsərdir. Kinomatografçılar bu əsərə iki dəfə ekran həyatı veriblər. Birinci çəkilişdən fərqli olaraq, rejissor Hüseyin Seyidzadə ədəbi materiala daha həssas yanaşmaqla, əsəri müasir görüm bucağından yozmaqla, yeni kinomatografik vasitələrdən məharətlə istifadə eləməklə, bu musiqili kinokomediyaya uzun ömürlü bir ekran həyatı bəxş etmişdi. Filmin uğurlu alınmasının başlıca səbəbi düzgün seçilmiş aktyor ansamblı və aktyorların yaratdığı dolğun bədii obrazlardı. İsmail Əfəndiyevin yaratdığı Həsənqulu bəy tipik quru bəylərdəndir. O da ətrafdakı bəylər, qoçular, qəzetçilər, boşboğaz inteligentlər kimi Məşədibaddan pul qoparmaq istəyir. İsmail Əfəndiyevin ekranda ciddi canlandırdığı Həsənqulu bəyin təbiətində avantura da var. O, harda aş, orada baş olmağı bacaran inteligentlərdəndir. Aktyorun ciddi oyunundan ironik gülüş süzülür. Ümumiyyətlə, aktyorun məharəti material, ədəbi material, güclü olanda, maraqlı olanda aktyorun məharəti üzə çıxır. Təsadüfü deyil ki, Arşın Mallan filmində Süleyman dərhal nəzərə çarpır. Elə Fətəli Xan filminin özündə Əmir Həmzə. Və daha sonralar O Olmasın Bu Olsun filmində onun məharətini görən rejissor Həsənqulu bəy rolünə təsdiq eləyir və onu çəkir. Həsənqulu bəy Bakının quru bəylərindən idi. Yəni, elə Rüstəm bəyin özü kimi müflisləşmiş və pula böyük ehtiyacı olan insan. Amma o Rüstəm bəydən bir qədər fərqli olaraq onun ziyalı görkəmi var. Hiss olunur ki, Avropa təhsili alıb. Amma bununla belə nə onun ziyalı görkəmi, nə Avropa təhsili, nə mədəni səviyyəsi ona, necə deyərlər, fırıldaqla, dələduzluqla məşğul olmağa mani olmurdu. Həsənqulu bəy lazım gələn məqamda elə epizodlar var Olmasın Bu Olsun filmində ki, orada katalizator rolü oynayır, hadisələrin sürətlənməsinə təkan verir və bu mənada əlbəttə ki, öz rolünün öhdəsindən məharətlə gəlir. İsmail Əfəndiyevin yaratdığı Həsənqulu bəy obrazı çox ciddiyyətli, komik və eksentrik bir obrazdır. Bu obraza baxanda mən rejissor Şərifzadənin Mərifət oyunu filmini xatırlayıram. Çünki bu filmdə də İsmail Əfəndiyev Səttar obrazı yaratmışdı 1935-ci ildə və bu obrazı çox eksentrik, komik bir obrazdır. Və bu iki obraz arasında harbisa bir paralel var. Və bu paralellikdə İsmail Əfəndiyevin daxilində olan o potensial, o komik elementlərə meyil və eyni zamanda çox güclü plastika hiss olunur. Bu nədir Məşədi? Eşittim qızım, iki adaqlısı var. Ay Həsənqulu bəy, sənin yanında Rüstəm bəy demədi ki ya, qızı sənə verirəm. Bəli dedi. Bəs bu neçələydir ki mənim başıma gətirir? Özü də hələ 5000 manat pulumu yeyirdir. Sən heç qəm eləmə Məşədi. İstəyirsən bu işi mən düzəldim. Düzəldə, düzəldə. Yoxsa əhvalım çox pərişan. Onda 500 manat ver, çünki bu işimdə dağılaca xərci var. Əşi, vallah mən söküldüm, vallah mən dağıldım ki. Özüm bir. Yaxşı, yaxşı. İsmail Əfəndiyev daima yeni yaradıcılıq axtarışında olan bir insan idi. O özünü bir rejissor kimi sənədli filmlərin çəkilməsində sınamaqdan çəkinmirdi. Bu sınaqlardan uğurla çıxdıqdan sonra o ilk dəfə 1941-ci ildə qısametrajlı Məktuba Cavab bədii filminə ekran həyatı bəxş etdi. Böyük Vətən müharibəsi vaxtı səngərdə olan Azərbaycanlı əsgərlərin həyatından, vətən həsrətindən, sevgisindən bəhs edən bu filmin ən maraqlı tərəflərindən biri də ondan ibarətdir ki, İsmail Əfəndiyev bu qısa metrajlı bədii filmdə quruluşçu rejissor kimi, aktyor kimi çıxış eləməklə yanaşı, həm də filmin kadrarxası mətnini də özü səslədi. İgid Azərbaycan oğulları, sizin vətəninizin çiçəkli yaylalarından yenə də çoban bayatısının xoş təranəsi eşidilir. Thank you.
İsmail Əfəndiyevin kino yaradıcılığı haqqında danışanda mən xüsusi qeyd eləmək istəyirdim onun 2-ci Dünya Müharibəsi dövründəki fəaliyyətini. Məhz bu dövrdə İsmail Əfəndiyev bir çox sənədli filmlərə quruluş verir, həm rejissor kimi, həm filmlərin redaktoru kimi. Bu filmlər bu gündə Azərbaycan sənədli kino salnaməsinin ən parlaq nümunələrindən biri hesab olunur. Çünki bu filmlərdə istər Azərbaycan xalqının, istər Sovet xalqının böyük vətən müharibəsində göstərdiyi şücaət, igidlik, qəhrəmanlıq haqqında çox maraqlı və eyni zamanda təsirli filmlərdir. 1943-45-ci illərdə Sovet ordusu tərkibində İranda olan Azərbaycan ziyalıları arasında İsmail Əfəndiyev də var idi. Bu missiyanın üzvlərinin bir qismi Təbrizdə təhsillə, səhiyyə ilə, qəzet çap etməklə məşğul olurdularsa, İsmail Əfəndiyev Təbriz teatrının təşəkkülünə kömək edirdi. O, rejissor və aktyor kimi Təbriz səhnəsində yeni əsərlərə quruluş verməklə yanaşı, özü də baş rolları ifa edirdi. Mədəniyyət xadimlərinin arasında o da Cənubi Azərbaycanda fəaliyyət göstərdi bir müddət və burada o Arşın Malalan, Olmasın Bu Olsun, Eşq və İntiqam Süleyman Sani Axundovun və daha bir neçə əsərə səhnə həyatı verdi. Yəni o Cənubi Azərbaycanda o sənətin, teatrın formalaşmasında iştirak elədi və bu əsərləri, bu populyar əsərləri tamaşaya qoydu. Şübhəsizdir ki, Cənubi Azərbaycan, yəni bizim Cənublu qardaşlarımızın rəğbətini qazandı bu tamaşalar. Kinonun elə bir sahəsi yox idi ki, İsmail Əfəndiyev özünü orada sınamasın. Çəkiliş meydançası onun möcüzəli dünyası idi. İş vaxtı kiməsə nədəsə kömək eləməkdən çəkinməzdi. Təvazökarlığı, səmimiyyəti, həssaslığı, xeyrxahlığı onu böyük kino ailəsinin sevimlisi etmişdir. O hamı ilə işləməkdən zövq aldığı kimi başqaları da onunla çalışmaqdan həzz alırdı. Ümumiyyətlə, dublyaj sahəsində onun çox böyük xidməti var idi. 200-dən çox filmdə o, deməli, dublyajda dublyaj aktyoru kimi iştirak edirdi. Yəni, onun uyğun səsi, duyumlu səsi, eyni zamanda yaxşı səsinin tembri ona imkan verirdi ki, dublyajlarda iştirak eləsin və çox böyük fəaliyyət göstərirdi bu sahədə. Ümumiyyətlə, maraqlı şəxsiyyət idi. Yəni, o mənada maraqlı ki, kinonun elə sahəsi yox idi ki, orada o fəaliyyət göstərməsin və hər bir yerdə kifayət qədər uğur qazanırdı. İsmail Əfəndiyevə rejissor kimi film tapşırılanda o yerə göyə sığmırdı. 1958-ci ildə həmkarı Şua Şeyxovla birgə Ona Kölgələr Sürünür bədii filmini çəkmək həvalə olundu. Filmin senar müəllifi Qılman İlkin idi. Film Azərbaycan arxeologlarının nəcib işlərindən, onların fədakarlıqlarından bəhs edir. Vətənin tarixini öyrənmək üçün aparılan qazıntılar zamanı düşmən ünsürləri baş qaldırır. Ancaq vətənpərvər arxeologlar öz məqsədlərindən dönmürlər. Rejissorun aktyorlarla fərdi işi, bəstəkar musiqisindən geniş istifadəsi, rəngarəng təbiət mənzərələri filmi daha da təsirli etmişdir. Yazıq könlüm həsrətinə qalandı, səbir taqət nəyim vardı apardı, bir demədin nə soyğun nə talandı. Əsmə külək, bir xəbər tut könüllərdən, əl bu dağ bəlkə yarım gələr oldu bu yollardan. Əsmə külək, bir xəbər tut könüllərdən, əl bu dağ bəlkə yarım gələr oldu bu yollardan. Bu gündə tamaşaçıların sevə-sevə baxdıqları rejissor Lətif Səfərovun çəkdiyi Bəxtiyar musiqili filmində İsmail Əfəndiyev, belə demək mümkünsə, epizodik Rıza Dayıroğlunda çıxış eləyir. Yeri gəlmişkən, İsmail Əfəndiyev həm də bu filmin ikinci rejissorudur. Bəxtiyarla yaralı ikən qospitalda tanış olan Rıza dayı, sonralar Bəxtiyarın xeyrxahına çevrilir. Ekranda az görünsə də, aktyor Rıza dayının simasında xeyrxah, həssas, qayğıkeş bir insanın, bütöv bir şəxsiyyətin canlı yadda qalan obrazını sevərək təcəssüm etdirir. Xoş gördük, Bəxtiyar. Rıza dayı. Bəli.
Hoş gördük. Siz bana açık deyin ki bu bir avırçılıktır. Ben bu ayakta sonra baktıyor. Bilirsiniz balaca bir hata izi vermişti. Başlayın. Siz kimsiniz? Gastrol büronun administratörü. Namuslu zahmetkeş Ağabala Hüseyinov. Nece? Hüseyinov? Beli. Hüseyinov yoldaş deputat. Ağabala. Oho. Siz ki meşhur adamsınız. İnce senette köhneyem. Azerbaycan'da beni azacık tanıyırlar. Azacık? Tevazikar olmayın. Azerbaycan'da sizi yakşı tanıyırlar. Yok canım. Beli beli inanın bana. İnce senet olan temennasız hizmetiniz hamiye malumdur. Ne deyirsiniz yoldaş deputat? Doğrusu ben bu tarife layık değilim. Layıksınız. Tamamıyla. Ben eminim ki bundan da artığına layıksınız. İsmail Efendiyev 57 yıl ömür sürdü. Amma bu kısa ömrü şərəf və ləyaqətlə yaşayıb. Demək olar ki, bu ömrü bütövlükdə Azərbaycan teatr və kinosuna həsr eləyib. Bir sənətkar kimi o təkcə filmlərə çəkilməklə öz işini bitmiş hesab eləməyib. Rejissor kimi çəkdiyi neçə-neçə sənədli filmlər, dublyaj elədiyi 200-ə qədər xarici ekran əsəri də İsmail Efendiyevin adı ilə bağlı. Kino aktörünün maraqlı cəhəti odur ki, o özü olmayanda da o ekranlarda lentə alınmış onun görkəmi də, onun oyunu, onun fəaliyyəti, onun istedadı yaşayır, qalır və bu günləri Azərbaycan kinosunun, Azərbaycan filmlərinin əksəriyyətində o dövrlərdə çəkilmişdir və 60-cı illərə qədər olan filmlərin əksəriyyətində biz İsmail Əfəndiyevi görürük və bu insanın fəaliyyəti göz qabağındadır, tamaşaçıların yadındadır. Onun o ziyalı görkəmi, mədəni səviyyəsi, intellekti və bütün bunlar ona maraqlı obrazlar yaratmağa, eyni zamanda kinomuza faydalı işlər görməyə imkan verirdi. Və təbii ki, onun çəkildiyi çox sayılı filmlər içərisində həmişə yaşayacaq filmlər Arşın Malalan, o olmasın, bu olsun, eyni zamanda Fətəli xan filmlərində onun maraqlı obrazları yaşayacaq. İsmail Əfəndiyevin yaratdığı kino obrazları çox canlı, sadə və ciddiyyətli obrazlardır. Onlar bugün də tamaşaçılar tərəfindən sevilir və baxılır. Çünki bu obrazları istedadlı, daxili potensiala malik bir aktör yaratmışdır. Əslində sənətkar ömrü onun fiziki yaşamı ilə deyil, sənətdəki izi ilə daha mənalı və uzun ömürlü olur. İsmail Əfəndiyev öz bənzərsiz yaradıcılığı ilə öz şəxsi yaşamını sənət ömrünə çevirməyi bacarmış bir sənətkar. Hər dəfə onun çəkildiyi filmlər nümayiş olunanda, aktyorun işıqlı xoş siması ekranda görünəndə, tamaşaçı istər-istəməz onun mənalı ömrünü xatırlayır. Deməli, İsmail Əfəndiyev özünün ikinci sənətkar ömrü ilə kino tariximizdə əbədi yaşayır.